Buyurun. İbrahim bəy, çox sağ olun, təşəkkür edirəm. Bu gün doğrudan da sözün həqiqi mənasında gözəl bir gündür. Deyir, bağda püstə yeri var, püstə üstə yeri var. Bizə gələn qonağın gözümüz üstə yeri var. Bilirsiniz ki, biz Balakənlilər qonaqpərvər cəmaatıq. Əgər qonşuya bir qonaq gəlirsə, o bizim üçün də qonaq sayılır. Yəni, görüşlərimiz həmişə xoş günlər üçün olmuş olsun, gözəl günlər üçün olmuş olsun deyirəm. O uzaq yolu yaxın eləyib bugün bizim Balakənimizə yol tutmusunuz, gəlmisiniz. Rasim mənim üçün dəyərli bir insandır. Biz, belə deyək, rəhmətlik anası Firəngiz xanımla mənim anam Aybəniz xanım əmi uşaqlarıdır, əmi qızlarıdır. Ona görə biz bir-birimizə əmioğlu deyirik. Hardasa 2010-cu ildən bu tərəfə mən toylarda oluram, belə masabəyi kimi. Rasimlə də gedirsiniz toylara? Əlbəttə, demək olar ki, toylarımızın əksəriyyəti elə bir yerdəyik. Biz sezon vaxtı da... Rasimin ansamblının aparıcısı sizsiniz də onda? Yox, siz ayrı qiymət danışırsınız, Rasim. Nətər olur? Yox, mən səyyaram ümumiyyətlə, ancaq belə deyək də, toylarımızın əksəriyyəti elə bir yerdə, yəni oluruq, bir məclislərdə, bir məclisləri paylaşırıq. Elə olur ki, məsəl toy gəlir, Rasimi həqiqətən çox sevirlər bizim rayonumuzda. Yəni qohumumdur deyə demirəm. Rasim qardaşımız bayaqları da Həva xanım da qeyd elədi. Yəni belə deyək də, kasıbların dostu, həm də ki bu dəqiqə var insanlar ki, görürsən ki, imkanı çatmır. Yəni amma ürəyi istəyir ki, səni gətirsin də, belə deyək, Rasimi gətirsin. Rasim həmişə hamıya, yəni belə deyim, hamını nəzərə alaraqdan toylarına gedir. Allah var eləsin. Elə valla belə tərif kimi olmasın, elə mən də eləyəm. Yəni ki, insanlar baxırsan ki, yəni istəyirlər də, yəni istəyirlər ki, hə, yəni getmək lazımdır. Mən eşitdiyimə görə sizin bir Balakən şeiriniz var. Bu rayon üçün bir şeir səsləndirmisiniz. Elə həmin o şeirin sədaları, sizin səsinizin sədaları ilə bir o şeiri də eşitdirək də tamaşaçılara. Eşitməyənlər də eşitsin, biz də eşitməmişik. Eşidək onu. Mən vurğunam bu torpağa. Qurban olum bu diyara. Güc verirsən cavanlara, obam, elim, Balakənim. Günü gündən abadlaşır, görənlərin ağlı çaşır. Təbiətin ətir saçır, daim yaşa, Balakənim. Mərd oğullar yetirirsən, gündə bir qız köçürürsən, kim ağlasa güldürürsən, doğma elim, Balakənim. Bir çayım var, Balakəndir. Suların diş göynədəndir. Fındığın, qozun əzbərdir. Bar bəhrəli Balakənim. Xalqın qonaqsevər xalqdır. Yaxşı pisi seçən xalqdır. Vətən üçün ölən xalqdır. Fəxr eyləsən, Balakənim. Fəxr eyləsən, Balakənim. Balakənim. Gecələr yuxuma gəlirsən mənim. Gündüzlər qarşıma çıxırsan mənim. Hər zaman fikrimdə gəzirsən mənim. Gəl unut deyirsən. Necə unudum? Getdiyim yerlərdə gözüm axtarır. Bəzən başqasın sənə oxşadır. Səncə unutmaq beləmi asandır? Gəl unut deyirsən. Necə unudum? Qəlbimdə bir yer var, o sənin yerin. Ağac tək kök salıb quruyar çətin. Rəqibi olmadı bu məhəbbətin. Gəl unut deyirsən. Necə unudum? İrşadam, İrşadam, ürəyim sözlərlə dolu. Mənim çox sirlərim səninlə bağlı. Mən deyirəm, ürək sənsiz yaralı, sən unut deyirsən. Necə unudum? Gəl unut deyirsən. Necə unudum? Necə unudum?